Yaqub tək gözlərin yollarda qaldı. Oğul kimi dadına çatmadım ata. Zalimlar şərləyib zindana saldı. Dörd divar içində qəmliyam ata. Mən bura bəlalı bir dustaq oldum. Sizi min əzaba, min dərdə saldım. Ölümlə, zülümlə üz-üzə qaldım. Mən haqqına haqqa çatmadım ata. Oldum vətənimdə qərib kimsəsiz. Kəsdi işığını Allahsız dinsiz. Min qüssə çəkdiniz, bilirəm mən siz. Dərdlərinə əlac tapmadım ata. Yetişə bilmədim son nəfəsimə. Səs verə bilmədim sənin səsinə. Çevrildim mən haqqın divanəsinə. Yoluma heç haram qatmadım ata. Keçmədim namərdin şər körpüsündən. Təlim tərbiyəni almışam səndən. Qorxmadım dünyanın azğın sevindən. Fırtınalar keçdim, batmadım ata. Doğru dürüst yolda sənlə gidin. Mənsiz son mənzilə necə getdin? Yıxıb könül evin viranə etdin. Qanlı gözyaşımı tutmadın ata. Xəyal edib baş daşını görə bilmirəm. Rəsmimi o daşda çəkə bilmirəm. Əlim əsir xatirə yaza bilmirəm. Mənsizlik o günləri bağışla ata. İlahidən bağlandı mənim yollarım. Ömürlük kufullandı yazıq qollarım. Bəlik libasın geyindi dostlarım. Dustağı yada salan olmadı ata. Gəncliyimi zindanlara qərq etdin. İki bəxtdən birini deyib seçsin. Ölüm yolun zülmət gecə ilə getsin. Düşdüm fələyin qəzasına ata. Düşdüm fələyin qəzasına ata. Thank you.